bir yumruq, bir ürək, bir can deyib yola çıxdılar. Bir aydan çox müddətdə bacı qardaş dedikləri şəxslərə gücləri çatdığı qədər, hətta artıqlamasıyla kömək etdilər. Sayları 200, adları könüllü, əməlləri xeyirxah idi. Onlar zəlzələnin ilk günlərindən zərər çəkənlərin köməyinə tələsirdilər. Həm çadırlar quraşdırdılar, həm də o çadırda yerləşdirilənlərə xidmət göstərdilər. Kahramanmaraş, Malatya, Adıyaman və Hatay rayonlarındakı bu rayonlar zəlzələnin ən çox şiddətli hiss olunduğu əraziləri idi. Bu bölgələrdə biz etdiyimiz yardımlar daha çox insanlara təminatın paylanması ki, bu uşaq bezləri, müəyyən ehtiyaclar, ideal qida təminatları və s. təminatlarla biz insanlara çalışdığımız qədər çatdıq. Bizə getməyin, burada qalın, biz sizdən ötürü darxacıyıq, gedirsinizsə heç olmaya hər gün gəlin, bizə baş çəkin deyə xitablar olundu. Artıq ölkədə olan bu könüllülərin ötən bir ayla bağlı unutmayacaqları çox xatirələri var. Bir gün uşaq çadırında fəaliyyət göstərən zaman uşaqlarla rəsimlər çəkdirirdi. Uşaqlardan biri ev bina rəsmi çəkmişdi. Bu bina rəsmində binanın aşağı hissəsini tünd rənglə karandaşla qaralamışdı. Uşağa sual verdikdə ki, sən niyə binanın aşağısını bu qədər qaralamışsan? Uşaq isə cavabında belə bildirdi ki, mən istəyirəm ki, binalarda daha sağlam təməli olsun. Azərbaycan könüllüləri zəlzələ bölgəsində çox çətin şəraitin olmasına baxmayaraq, bir ay ərzində bir dəfədən narazılıq etmədilər. Köməyə gələn ölkələr arasında da oranı ən son tərk edən Azərbaycan könüllüləri olub. Aytac Babayeva, Şəhriyar Əhmədli, ATV Xəbər.